Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Studiyada mən, Seymur Həzin. De facto'ya baxırsınız. Bugün biz Azərbaycan Silahlı Qüvvələri ilə Ermənistan Silahlı Qüvvələri arasında növbəti toqquşmadan danışacağıq. Daha doğrusu, Azərbaycan Müdafiə Nazirliyini rəsmən məlumat verib ki, Xocavəndin Ağdam kəndi istiqamətindən bir qrup erməni silahlısı Azərbaycanın döyüş postuna hücum edib. 10 noyabr üst tərəfli sülh bəyannaməsinin imzalanmasından sonra Ermənistan silahlı dəstələri sülh bəyanatını və atəşkəs rejimini dəfələrlə pozaraq Azərbaycan mövqelərinə baskın ediblər. Dekabr ayının 27-sində saat 15:30 radələrində Azərbaycanın Xocavənd rayonunun Ağdam kəndi istiqamətində qanunsuz erməni silahlı qrupu və ərazidə qalmış Ermənistan silahlı qüvvələrinin qalıqlarından ibarət 6 nəfərlik dəstə Azərbaycan ordusunun bölmələrinə hücum edib. Nəticədə bir nəfər hərbi qulluqçumuz əskər Qəmbərov Elmir Rayloğlu şəhid olub, əskər Əliyev Emir Süleymanoğlu isə yaralanıb. Görülən tədbirlər nəticəsində qanunsuz erməni hərbi dəstələrinin 6 üzvü məhv edilib. Məlumatı Azərbaycan Respublikasının Müdafiə Nazirliyi yayıb. Hörmətli tamaşaçılar, məlumatdan da gördük ki, bir nəfər Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçusu şəhid olub, bir nəfər yaralanıb. Şəhid olan hərbi qulluqçumuzun yaxınlarına və Azərbaycan xalqına dərin hüzünlə başsağlığı verirəm. Bu üzüntümüzü təbii ki, heç nə əvəz eləyə bilməz. Bu müharibə bitməməkdə davam edir. Bu müharibə özünün acı nəticələrini hələ də bizə göstərir. Bu, bizim tarihimizə çevrilməkdədir. Əlbəttə, könül istərdi ki, 10 noyabr sənədində bu müharibə qutarsın. Amma qutarmadı. Əlbəttə, biz istəyərdik ki, bölgəmizdə əbədi bir sülh olsun. Qonşularla mehriban yaşayaq, amma alınmır. Niyə? Çünki bu məsələlərin kökündə səhv bir yanaşma durur. Baxın, Rusiya qoşunları Azərbaycana gələndə Azərbaycan əhalisinin böyük bir hissəsi buna etiraz elədi. İctimaiyyət buna etiraz elədi. Düzdür, ilk günlərdə bəzi cavanlar bilmədilər ki, mahiyyət nədir. Bunlar ordumuzun qələbəsi ilə bir yerdə şənləndilər. Bunu da alqışladıq. Amma siyasətdən bir qədər xəbəri olan ictimaiyyət, daha sonra isə sadə xalq kütlələri bildi ki, Rusiya bura xoş niyyətlə gəlməyib. Rusiya bura xoş niyyətlə gəlsəydi, bugün bu hadisələr baş verməzdi. Rusiya bu münaqişələrin bitməməsi üçün bura gəlib. Rusiya bura gəlib ki, bu proseslər dayanmasın. Ermənilər və Azərbaycanlar arasında sülh olmasın, bu atəşkəs olmasın. Niyə? Çünki Rusiyanın çörəyi bu müharibədən çıxır. Çünki Rusiyanın çörəyi bu qandan, qadadan, qırğından çıxır. Ona görə də Rusiyadan belə bir xoş məram, sülh məramı gözləmək yersiz idi. Biz ona görə də bunu dedik və qınandıq. Əlbəttə, bizi dəstəkləyənlər də oldu. Bizi qınayanlar az bir qrupdur. Maraq, hansısa bir maraq qruplarıdır. Amma Azərbaycan xalqı bütövlükdə bilir ki, Rusiya onun dostu deyil. Söhbət Rus xalqından getmir. Rusiya hökumətindən və onun imperialist siyasətindən gedir. Rusiya hökumətinin imperialist siyasəti Azərbaycan xalqının maraqları ilə üst-üstə düşmür. Düşəsi də deyil. Niyə? Çünki Azərbaycan xalqının müstəqil olması, Azərbaycan xalqının bağımsız olması Rusiyanın imperiya maraqlarının əleyhinədir. Biz 20 yanvarı Xocalını unuda bilmərik. Azərbaycan xalqı buna reaksiya verir. Baxın, Rusiyanın bura gəlməsi Azərbaycan xalqının mənafelərindən kənar bir addımıydı. Hansısa bir məcburiyyət və zərurət idi, bu başqa məsələdir. Bunu siyasi konjunkturanın içərisində olanlar daha yaxşı bilirlər. Amma xalq özü özlüyündə, öz dərisində hiss edir ki, bu bura düzgün gəlməmiş bir məsələdir. Bu düzgün atılmamış bir addımdır. Baxın, ona görə də bugün biz bu hadisə ilə təəssüf hissi ilə danışırıq. O 6 nəfər Azərbaycan Silahlı Qüvvələrinin zərərsizləşdirdiyi 160 nəfərin, ermənilər onu 62 nəfər, bizim Azərbaycan 67 nəfər kimi təqdim edirdi. Onların bir hissəsidir. Onlar orada necə qalırlar, nə yeyirlər, nə içirlər, necə xəbərləri yoxdur bu 2 ay ərzində onların ətrafdan? 2 ay ərzində hansısa bir kəndə girib çıxmamış mümkündürmü bunlar hərəkət eləsinlər? Yaxşı, onlar bu gücü, bu cəsarəti kimdən alırlar? Niyə lazımdır ümumiyyətlə 6 nəfərlə bir döyüş postuna hücum eləmək, əgər onun arxası gəlməyəcəksə? Onlar başa düşürlər ki, 6 nəfərlə bir döyüş postuna hücum eləyib nəticə əldə eləmək mümkün olmayacaq. Deməli, onların arxasında bir güc dayanır.
Deməli, onları bir ürəkləndirən var. Deməli, onları bu müharibəyə, bu döyüşə, bu hücuma bir sövq eləyən var. Və bu, Rusiya bayrağı altında gəlib, Azərbaycan ərazisində oturub, separatçı rejimin bayrağı ilə bayrağını yanaşı sancıb, hərəkət eləyən, Arayik Antonyanı qucaqlayan Rusiya sülh məramlılarının komandanının və Rusiya rəhbərliyinin siyasətidir. Onların dəstəyidir. Bu olmasaydı, əlbəttə ki, ermənilər bu cəsarəti tapmazlar özlərində. Ermənilər əgər bu cəsarəti özlərində tapıblarsa, deməli, onları yenidən diriltmək və diriltmək istəyənlər var və onlar açıq-aşkar Rusiyadır. Baxın, siz ayın, noyabr ayının 8-ini, 9-unu gözünüzün qabağına gətirin. Açıq təslim olmağa hazır olan ermənilər dilləri ilə deyirdilər ki, 25 minlik ordumuz əsir qalacaqdı Azərbaycan Silahlı Qüvvələrinə. İndi bu 6 nəfər həmin o 25 min nəfərin içərisindən, belə deyək, biraz ya diribaş çıxıblar. Həmin adamlardır da, təslim olmağa hazır olan, silahını yerə qoymağa hazır olan 25 min ordunun 6 nəfəri indi Azərbaycan ordusuna qarşı cəsarətli çıxıb. Siz necə təsəvvür edirsiniz bunu? Yaxşı, belə görünür ki, onda Rusiya sülh məramlıları həm də orada işlərini görə bilmirlər, əgər səmimidirlərsə. Biz bilirik ki, səmimi deyirlər. Əgər səmimidirlərsə, deməli, işləri görə bilmirlər. Onlar bu işi görə bilmirlərsə, deməli, burada əlavə qüvvələr gəlməlidir. Azərbaycan əsgərləri onlardan daha yaxşı qoruyardı bu sülhü. Çünki ermənilər bilərdilər ki, artıq əsgər hərəkət eləsələr qarşılarında bir güc var. Dinc yaşamaları üçün də dinc dayanmalıdırlar. Necə ki, Azərbaycan əsgərləri ermənilərin Ağdamdan, Kəlbəcərdən köçməsində necə iştirak edirdilər? Azərbaycan əsgəri bunun yolunu bilir. Azərbaycan əsgəri neynəmək lazım olduğunu bilir. Amma görünür buna mani olmaq istəyən qüvvələr imkan vermirlər ki, burada Azərbaycan əsgəri sülhü təmin eləsin. Sülhü təmin eləmək adı ilə gəlib, burada Azərbaycan döyüş postuna hücum eləyirlər. Azərbaycan əsgərini şəhid eləyirlər, yaralayırlar. Mən Azərbaycan hökumətinin susqunluğunu sözün açığı hələ də şərh eləyə bilmirəm. Düzdür, Müdafiə Nazirliyinin rəsmi məlumatında bildirildi ki, növbəti belə provokasiyalar baş versə, daha ciddi tədbirlər görüləcək, görülməlidir. Dəstəkləyirik. Azərbaycan silahlı qüvvələri ciddi tədbirlər görməlidir. Azərbaycan xalqı Azərbaycan ordusunun arxasındadır. Azərbaycan ictimaiyyəti Azərbaycan ordusunun arxasındadır. Heç kim elə bilməsin ki, Rusiya bura 2000 adam gətirib və bununla da hər şey bitdi. Rusiya nə desə olacaq. Hökumət özündə cəsarət tapsın, görsün xalq onu necə dəstəkləyir. İstəyir bura nə qədər Rus ordusu gəlsin. Azərbaycanı təslim eləməyəcəyik ki biz. Biz Azərbaycanı təslim eləmək fikrindəyik. Azərbaycan ictimaiyyəti, Azərbaycan torpaqlarını heç kimə təslim eləmək fikrində deyil. Heç kimə. 7-dən 70-ə hamı hazırdır bu müqavimətə. Yetər ki, onlar bu məsələni dayandırsınlar. Ya orada əl ayaqlarını yığsınlar, nə etməlidirlərsə onu eləsinlər. Ya da bu məsələ artıq cığırından çıxıb. Bu məsələ artıq elə bir həddə gəlib çatıb ki, indi bütün ictimaiyyət buna etiraz edir. Rusiya başa düşməlidir ki, Azərbaycanlılar onları burada istəmirlər, bu şəkildə heç istəmirlər. Ona görə istəmirlər ki, Rusiya burada heç vaxt sülhün əmnəmanlığın təminatçısı olmayıb. Həmişə qanqada gətirib və indi də gətirməkdədir. Rusiya imkan versəydi, Azərbaycan indi bütün ərazilərində suverenliyini tam bərpa eləmişdi. Orada yaşamaq istəyənlər yaşayırdılar, yaşamaq istəməyənlər də birazdan sonra gəlib yaşayacaqdılar. Görəcəkdilər ki, burada yaşamaq daha asandır. Hətta bu antidemokratik şəkildə belə Azərbaycanda yaşamaq indi Ermənistanda yaşamaqdan rahatdır. Ona görə də bunu görəcəklər onlar. Dünyanın tanımadığı bir hərbi xuntanın rəhbərliyi altında yaşamaq çoxmu rahatdır? Heç kimin qarşısında hüquqi siyasi öhdəliyi olmayan bir rejimin altında yaşamaq çoxmu rahatdır? Onu bu ermənilər başa düşəcəkdilər. Və gəlib yaşayacaqdılar. Amma ruslar buna imkan vermədilər. Niyə? Çünki ötən dəfə də mən dedim. Rusiyanın hərbi siyasi dairələri düşünürlər ki, bunu bir strategiya olaraq qəbul ediblər ki, Azərbaycanın Qarabağ üzərində tam nəzarəti onların təhlükəsizlik maraqlarına ziddir. Nədir onların təhlükəsizlik maraqları? Qafqazda qüvvətli Azərbaycan, Qafqazda demokratik Azərbaycan, Qafqazda sözünü deyən ötkəm Azərbaycan, dünya birbaşa çıxışı olan Azərbaycan, dünya ilə müstəqil əlaqəsi olan Azərbaycan onlar üçün təhlükədir. Baxın, bugün Xocavənd rayonunun Ağdam kəndi istiqamətində olan bir hücum Azərbaycanın bütün strateji maraqlarına hücumdur. Azərbaycanın qərblə münasibətlərinə hücumdur. Türkiyə ilə münasibətlərinə hücumdur.
Azərbaycan xalqına hücumdur. Azərbaycan xalqının maraqlarına hücumdur. İnanın, körpə uşaqlarının böyüməyinin gələcəyinə hücumdur. Niyə? Çünki o sabitliyə hücumdur. Əbədi sülhə və sabitliyə hücumdur. Rusiya bununla göstərmək istəyir ki, siz mən deyənlərlə razılaşmasanız, burada heç vaxt sakitçilik olmayacaq. Biz onda belə çıxır ki, elə 3 aydan bir, 2 aydan bir bir şəhid verməliyik. Rusiya da burada qalmalıdır və biz onun nazı ilə oynamalıyıq. Qəti qərar olmalıdır. Rusiya burada dinçliyin və sakitçiliyin qarantı ola bilmirsə, çıxıb gedəcək buradan. Və çıxıb da getməlidir. Ya da bizim hamımızı qıracaq. Qırmalıdırsa qırsın. Biz bir-birini ölməliyik ki. Gənc bağlarımızı bir-birini yitirməliyik ki. Özümüz yeyib döyüşüb ölməliyik ki, yeyib döyüşüb ölməliyik. Və bu məsələ bir dəfəlik həllini tapmalıdır, hörmətli tamaşaçılar. Əziz həmvətənlərim, bu məsələ bir dəfəlik həllini tapmalıdır. Siz bu mövqeyi bəyənin və paylaşın ki, bütün azərbaycanlılar xəbər tutsun. Bütün azərbaycanlılar bilsinlər ki, onların ortada bir mövqeyi olmasa, hələ çox canlarımız gedəcək. Və biz bu müharibə bitənə qədər, bu qanlar dayanana qədər Azərbaycan əskərinin, zabitinin, ordusunun arxasında birləşməliyik və mövqeyimizi açıq ortaya qoymalıyıq. Kimin susmasından, kimin danışmasından asılı olmayaraq biz bilməliyik ki, bu vətən bizimdir və ona biz sahib çıxmalıyıq. Sağ olun, sağlıqla qalın.